Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan 250 kilometrədəki radiusda atmosfer prosesləri izlənilir və alınmış birbaşa radar təsvirlərinə əsasən 16 iyul saat 14:30 radələrində Respublikanın qərb ərazilərində yağmursuz hava şəraiti müşahidə olunur. Alınmış külək təsvirlərinə görə isə ərazidə zəif şərq küləkləri qeydə alınır. Prognostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərinin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.